etməliyəm ki, təbii ki, Avropa təhsil sistemi hal-hazırda, yəni şəxsən mənim qənaətimcə, Azərbaycan üçün yəni, daha məqbul variantdır. Avropa təhsil müəssisələrində həm dövlət yardımı ilə təhsil alanların yəni sayı çoxalacaq yaxın illərdə. Həm də fərdi özəl qaydada və həmçinin beynəlxalq qurumların dəstəyi ilə də yəni Avropada təhsil almaq olar. Yəni Azərbaycan müstəqillik qazandıqdan sonra Avropa təhsil sisteminin bir üzvüdür və bu idarə olunma prinsipləri əgər bizdə daha yəni beynəlxalq standartlara uyğun liberallaşsa və daha da muxtariyyətin verilməsi daha çox olsa, onda tələbələr də bir o qədər o biz istədiyimiz mühiti yaradacaqlar. Yəni tələbələr nəinki kitabxanada kitab oxumaq, həmçinin o təhsildən kənar fəaliyyətlə çox məşğul olurlar və bu da onların sosiallaşmasına və həmin o mühitin yaradılmasına xidmət edir. Adi söhbət ondan gedir ki, məsələn İngiltərənin Nottingham Universitetində təhsildən kənar tələbələrin asudə vaxtlarının təşkili üzrə küllü miqdarda işlər görülür. Yəni bu tələbələrə yəni məcburi olaraq təbii ki verilmir. Yəni bu filmlər nümayiş olunur və tələbələr o filmlərə nəinki baxır, həmçinin filmdən sonra diskussiyalar təşkil olunur. Hələ mən demirəm ki, nə qədər orada dərnəklər təşkil olunur müxtəlif sahələr üzrə. Yəni bu tələbələrin həqiqətən də o təhsilə marağını artırır. Yəni. Bax dövlət tələbələrin o maliyyə baxımından stimullaşdırılması da vacib rol oynayır. Yəni hətta yüksək səviyyədə təhsil almış tələbə maliyyə problemləri ucbatından, yəni dövlət orqanlarında tutalım hər hansı bir işi görmək niyyətində olmur. Yəni o daha çox tutalım kommersiya təşkilatlarına, özəl fəaliyyətlə məşğul olan təsisatlara və yaxud beynəlxalq qurumlara, daha çox əmək haqqı verilən qurumlara, hələ mən onu demirəm ki, məsələn elmi fəaliyyətini davam etdirmirlər. Yəni onlar daha çox praktika ilə məşğul olmaq istəyirlər ki, daha çox pul qazansınlar və elmi fəaliyyətini yəni bir növ dayandırırlar. Məsələn İngiltərədə tələbələr nəinki mühazirələrdən, əsasən onlar kitabxanadan o biliyi alırlar. Yəni orada mühazirənin məqsədi əslində bilik, bir növ bilik vermək yox, onu istiqamətləndirməkdir yəni tələbələri. Mən hesab edirəm ki, ən böyük fərq də məhz həmin o tələbələrin ixtiyarında olan resurslardır. Aydın. Avropa İttifaqının bilirsiniz ki, biz Azərbaycan Avropa İttifaqının qonşuluq siyasəti proqramı çərçivəsində partnyor ölkədir və həmin çərçivədə gənclər proqramı da fəaliyyət göstərir. Və bu gənclər proqramı müxtəlif sahələrdə, ixtisaslaşmış sahələrdə, yəni nəzəri biliklər sahələrində bir sıra, yəni onlar exchange proqram deyirlər, yəni mübadilə proqramları mövcuddur və Azərbaycan gəncləri bir partnyor ölkə kimi orada o biliklərə yiyələnmək şansı qazanırlar.